O evdə Amir qardaş, öpürəm sizləri. Şaxmat. Yəni bu mahnı onun evində yazılıb. Ürəyimdən gəlib qonaqları olmuşam. Və qərib eldə olduğum üçün Sankt-Peterburq şəhərində, Rusiya şəhərində. Və bütün analarımızı əsirləmişəm. Qardaşım, gəlsin bizim mahnımız. Üstündən oxuyuruq. Hay maşallah. Hər sağ ol, Ayfər. Mən bu qərib eldə Özcə bir məkanda Xəyallarım qalıb mənim Azərbaycanda Yan ürəyim alışır, həqiqəti danışır Sənsiz mən neyliyərəm bu fani dövranda Anasız insanlar hər zaman acizdir Mənə qayğısı anamın dünyadan əzizdir Çoxları dustaqdır, hər insan qonardır Zəifə deyərlər ki, dəymə kimsəsizdir Darxıram çox ana, yıxılıram çox ana Həyat məni yaman sıxır ana, sıxılıram çox ana Gələndən ürəyim parçalanır Çox qəribədir həyat Adam baxır, tanır Acı günlər görürəm Sevinç, kədər görürəm Tab etmir ürəyim Mənim ömrüm diyanır Analar sən Allah Qoğuşdur övladına Övladlar çatsın Al deyinim qadına Məni yaşadan əvəzdir Anamın qəddəsdir Qurban olum anamın, mən müqəddəs adına Darxıram çox ana, yıxılıram çox ana Həyat məni yaman sıxır ana, sıxılıram çox ana Məsafələr uzaqdır, bizdən ayrı qalmaz Ömür gedir, qocalır, məni belə dərdə salır Mənsiz anam qalmaz, mənə anamsız olmaz Mənə lay-lay demsən, gecələr yatmamsan Şirin-şirin yuxuma, sən aram qatmamsan Ağlamışam hər gün, sızlamışam hər gün Məni əzizləyib ana Yuxudan oyatmamsan Darxıram çox ana Yıxılıram çox ana Həyat məni yaman sıxır ana Sıxılıram çox ana Olsun analarımızı bir daha
almışlıq inşallah. Allah həyatından keçən analarımıza rəhmət eləsin, qalanlarından can sağlar. Allah səni xoşbəxt eləsin, azər qardaşımız. Və sözü veririk o zincirlər inşallah.